Taylandda Maitang Elephant Camp parkında bir çox insanlardan daha yaxşı şəkil çəkən 5 yaşlı Suda adlı filin istedadı öz dostları tərəfindən aqressiv qarşılanıb. Digər fillər Sudanı sıxışdırdığı, suya itələdiyi, zorakılığa məruz qoyduğu üçün zoopark sahibləri məcbur olub onu başqa qoruğa keçirib. Suda əvvəlcə kağız üzərində ştrixlər çəkib, daha sonra bacarığını mükəmməlləşdirib avtoportret, natura kimi mürəkkəb kompozisiyalar yaradıb. Əslində, insan cəmiyyətində də hadisə adətən bu cür cərəyan edir. Kütlə istedadlı olanı qəbul etmir, ona aqressiv davranır. Səbəb nədir? Bu sualı Baku City Hospitalın psixiatri Həlimə Qəmərinskaya cavablandırıb. Sosial psixologiyada Dunning-Kruger effekti bir anlamı var. Hipotezə ondan ibarətdir ki, hər hansı bir sahədə az səriştəli olan insanlar özlərini dərk etmədən, öz səriştələri, bilikləri, bacarıqlarını dərk etmədən yüksək səviyyədə olan səriştəli insanları qiymətsiz edir, çalışır onları təcrid etsin hər hansı bir işlərdən və hətta cəmiyyətdən və onlara hətta aqressiya ilə yanaşırlar. Sanki insanların hansı bacarıqları bu insanlarda qıcıq yaradır və bu müəyyən təbii ki bir konfliktlərə gətirib çıxara bilir. Bu barədə təbii ki yüksək səviyyədə səriştəli olan insanlar çalışır, hələ ki onların bacarıqları və bilikləri yüksək səviyyədədir, bu cür toksik mühitdən təcrid olunsun. Həlimə xanım həmçinin bildirib ki, bu cür insanlar öz istedadına güvənməli, əsla kütləni dinləməməli, seçdiyi yoldan geri dönməməlidir.